Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. İran gəmiləri Fars körfəzində Amerika helikopterinə qarşı lazerdən istifadə edib. Xəbər verir ki, bu barədə ABŞ mətbuatı məlumat yayıb. Məlumatda qeyd olunur ki, ABŞ Mərkəzi Komandanlığı İran Sepah gəmilərinin Fars körfəzi üzərindəki hava məkanında ABŞ-ə məxsus Əah Birzə Viper Ə helikopterinə bir neçə dəfə lazer şüası atdığını iddia edən bəyanat yayıb. Həsarət alan olmasa da, Birləşmiş Ştatlar Sepah Hərbi Dəniz Qüvvələrinin hərəkətlərini ə təhlükəsiz və qeyri-peşəkar ə kimi qiymətləndirib. Mərkəzi komandanlıq nümayəndələrinin sözlərinə görə, bu tür hərəkətlərə görə ABŞ hərbçilərinin və tərəfdaş ölkələrin həyatı risk altına düşüb. ABŞ Tehranı bu tür hərəkətləri dayandırmağa çağırıb.